edir. Amerika səfirliyi və Bakı Təhsil Məlumat Mərkəzi Education USA adlı təhsil sərgisi keçirib. Sərgidə Amerikanın müxtəlif universitetlərində təmsil olunublar. Maraqlı məqamlardan biri də odur ki, universitet təmsilçiləri məhz onları bitirmiş azərbaycanlı gənclər idi. Amerika Birleşmiş Ştatlarının müxtəlif ştatlarında yerləşən 25-dən çox universitet və digər ödənişsiz təhsil proqramlarının təmsil olunduğu sərgidə tələbə və məktəblilərlə yanaşı Amerika Birleşmiş Ştatlarının ölkəmizdəki səfiri Richard Morningstar və xanımı da iştirak edirdi. Səfir bu tip sərgilərin ölkələrarası əlaqələr üçün çox önəmli olduğunu vurğuladı. Amerika səfirliyinin Azərbaycanda keçirdiyi təhsil sahəsində mübadilə proqramı çox vacibdir. Amerika'ya təhsil almağa gedən əksər gənclər orada Azərbaycan haqqında məlumatlar verirlər. Həmin tələbələr təhsil almaqla yanaşı, Amerika haqqında məlumatları Azərbaycana qayıtdıqdan sonra dost tanışlarla bölüşürlər. Mən hesab edirəm ki, bu Amerika-Azərbaycan əlaqələrində mühüm rol oynayır. Sərgidə Amerikada təhsil almaq istəyən tələbə və abituriyentlərə məlumatları verənlər isə Birləşmiş Ştatların universitetlərinin məzunu olmuş Azərbaycanlı və əcnəbi gənclər idi. Winona University haqqında məlumat aldım. Grayson University. Bunlar əsasən diqqətimi cəlb edir. Hələ ki, həm də maraqlanmağa davam edirəm. Sərginin təşkilatçıları artıq yolu xaricdə təhsil olan gənclərin il bə il artdığını bildirirlər. Amerikada təhsil alan Azərbaycanlı tələbələrin sayı 388 nəfərdir bugünə görə və onların 38% bakalavr dərəcəsində təhsil alır, 42% magistr dərəcəsi və 17% digər dil kurslarına gedirlər və bu son 10 illə müqayisədə haradasa 40% yüksəliş göstərir. Sərgini təşkil edən Bakı Təhsil Məlumat Mərkəzi 1997-ci ildən fəaliyyət göstərir və Amerika Birləşmiş Ştatları Dövlət Departamenti tərəfindən dəstəklənir.